Abi göre yumurta tahsilini adım abi. Azərbaycan Mərkəzi Bankının qərarı ilə fevralın 21-dən 1 ABŞ dollarının rəsmi məzənnəsi 1,5 manat səviyyəsində müəyyən edildi. Dolların məzənnəsindəki artımın bazarlardakı qiymətlərə təsir edib etmədiyini öyrənmək üçün Meydan TV Bakının bəzi bazarlarında olub. Satıcıların bir qismi xaricdən gələn meyvə tərəvəzlərdə qiymətləri qaldırmağa məcbur olduqlarını açıqlayıblar. Bizlərə şikayət edir. Bunlar her şey bu günlerde gidiyorsun. Kriçka olmuştu. Haştat gibi alın 1.30'a. Her şey. Gelen de kartuşka 1 manata diye 70 kübüge satıldı. Bu en olup 1 manata. Bir modelli gibi alın ne olup 2 manata. Mandan 1.57 ne olup 2 manata. Sarf edemir ne baba bize bu doları katmaya. Sen de alın. Ayda 100 manat pul alırız, onu da para veririz 2 kilo kartofa. Bizim çözümüz bu devlette girmiyor. Valla girmiyor. Yalandan demeye bize kalır, ölmeye de bize kalır. 1.30'da yenidir, dün 1.60 almışım. Dollar düşmese hele ki yakışıdır vəziyyət. Dollar belə geçse bir iki gündə ətin qiyməti qalxıb 7-8 manat olacaq. İlhal hazırda 6 manat 50 qəpik. Dollar bahalaşdığına göre bazara giren yok, alver yoktur. Mallar bahalaşır. Bazardakı alıcılardan bəzisi qiymətlərin qalxdığını desə də artım müşahidə etmədiyini deyən də var. Bir-iki şey almışam sizə bir adama qeydində. Heç bir şey hiss eləmədim. Hər şey qalxıb, hər bir şey. Şu anda nə ayın almışam. Səhsənin pambes alırdım 10 manata, axşam almışam 13 manata. Bir hər bir şey qalxıb. Yaşıl bazarın bəzi satıcılarından biri deyir ki, qiymətlər qalxmazdan əvvəl də vəziyyət çətin idi. Dollarına haqq qaldırırlar da qaldıranlar. Millət təmiz qısat pis gündədir. Millət pis gündədir, dolana bilmir millət. Başqa bir satıcı isə deyir ki, ölkə xaricindən aldığı biberin qiymətində artıq 70 qəpik fərq var. Qaba alırdıq buna 2 manat 30 qəpiyə. İndi alıram 3 manata. Hələ qabı da üstündə gəlir. Yəni bunun 70 qəpik birdən-birə qalxmağı. Əlbəttə, mən gələk onu verəm, harisa ya 4 manata ya 3-50. Bunu da alabilmirler. Fəsus gündəlik işlerin tələbat mallarıdır. Məsul var hamısı gündəlik işler. Meyvə də bir dəfə alırız və əsas tərəvəz gündəlik işlerdir. Bu gedişlə geçsə çox çətin olacaq. Azərbaycan millətdə çox çətin olacaq. Satıcılardan biri kəndlərdə insanların vəziyyətinin acınacaqlı olduğunu deyir. Gedib yerə İlham Bəyəmin kabinetində də otura bilərim. Kətdə millət acından qırılır. Ailə var için kətdə acından. Çünkü yaban çörəyə pul taxtıralım. Şəxsən mən gedib onun kabinetində icazə verirsə get deyərəm. Deyərəm ki, xəstə balaları var, xəstə balaları. Çörək almağa imkanı yoxdur. Çörək almağa qəpi pulu yoxdur. Bu dolları qaldırıb bu milləti qırmağa hara millət qırla-qırla gedəcək. 3 dənə adam bazarda 3 dənə alverləməklə döyülür. Kətdə keçəkdə millət qırılır acından su. Bunu qaldıra-qaldıra hara gedəcək, gedilir belə. Kətdə adam var, uşaq xəstədir. 5 manat tapır, gedib iynə dərmir. Şəxsən mən özüm, mənim uşağım xəstədir. Mən pul tapıram, gedim iynə dərman aldım. Allahın qurbanı gedib ala bilmirəm. İndi bax, bugün həkimə göndərmişəm, 10 manat pul tapıb, qonşudan həkimə gedirdik, 200 manatlıq iynə dərman yazıldı. Mən onu tapa bilmirəm, özə pis kəsəlik. Mən şəxsən, mən gedib, belə mən icazə versə gedib İlham Əliyevin üst kabinetinin otağında oturarım. Deyərim ki, qardaş, vəziyyət budur. Çox pis vəziyyətdə, çox pis ağır vəziyyətə gedirik.